Gözünüz aydın. Medical Media'nın canlı efirinden bugün sizi salamlayıram. Maraqlı tip xəbəri vermək istəyirəm. İnsanın göz xəstəlikləri müalicəsində timsahların göz yaşının istifadəsi. Əslində düşünmək olar ki, bu nə qədər realdır və heyvanların göz yaşlarını insana necə istifadə edə bilərik? Braziliya ölkəsində yaşayan veterinarlar çox böyük bir araşdırma aparıblar və timsahların, quşların göz yaşlarını müayinə ediblər və bu müayinə zamanı böyük bir araşdırmaya baş vurubdu. Nədən ibarətdir? İnsanların və timsahların göz yaşlarının kimyəvi tərkibi tamamilə eyni. Sadəcə elektrolit tərkibi və zülal tərkibləri fərqli olubdu. Bu da onların quruda və su mühitində yaşamasından asılıdır və ona bağlıdır. Hər zaman onların gözləri nəm olur və onların uzun müddət gözlərin sağlam qalmağı araşdırılıbdır. İnsanlarda bilirsiniz ki, quru göz sindromu var və bu patologiya getdikcə artır, bu insanların sayı artır və bu patologiyanın müalicəsində yeni-yeni müalicə növləri araşdırılıbdır. Sırf aparılan bu elmi iş bizə kömək edər ki, insanların da gözü hər zaman nəm qalsın və quru göz sindromu bəlkə bu araşdırmadan sonra son qoymaq olar bu xəstəliyə. Hər zaman gözləriniz sağlam olsun, hər zaman gözlərinizdən yaş yalnız xoş səbəblərdən olsun. Elə bil bu gün mənası olub, bədənimdə ağrılar da var, amma mütləq məşq etməliyəm. Sizi narahat edən oynaq, baş, sinir, əzələ, diş və bütün ağrılarınıza Evridolla son qoya bilərsiniz. Evridol tez bir zamanda təsir göstərir və effektini uzun müddət saxlayır. Evridol, ağrılardan xilas ol. Əziz Medical Media'nın izləyiciləri, verilişimizi davam edirik. Tip xəbərdən başladıq, maraqlı bir xəbər verdik və ola bilər ki, sırf o araşdırma quru göz sindromunun sonuna gətirib çıxardır bu patologiyanı. Bugün çox maraqlı bir mövzu haqqında danışacaq. Bugün bullöz keratopatiya haqqında danışacaq. Buynuz qişanın xəstəliyidir, çox ağır bir fəsaddır, çox ağır bir patologiyadır. Bu patologiyanın müalicəsi və ümumiyyətcə bu patologiya nədir, kimlərdə olur və səbəbləri nədir, bunu araşdırmaq üçün və sizlərə çox dəyərli və faydalı məlumat vermək üçün cərrah oftalmoloq Rəcəbli Rövşən doktoru dəvət etmişik. Doktor, xoş gəlmişsiniz. Sağ olun, xoş gəlmişsiniz. Doktor, bugün bullöz keratopatiya haqqında danışacaq. Niyə bullöz keratopatiya deyirik? Harada baş verir? Gözün hansı qatında və necə adı kimi qorxunçdur mu patologiya? Bullöz keratopatiyalar əvvəlcə adına gəlir. Bullöz, yəni bullolar, yəni qabarcıqlar sözündən götürülüb. Yəni qabarcıqlar əmələ gəldiyinə görə buynuz qişada onun adı bullöz keratopatiya adlandırılıb. Əvvəlcə gəlin danışaq, buynuz qişə nədir? Gözün hansı hissəsinə deyilir? Deməli, göz almasının ön seqmentində şəffaf linza şəklində olan bir təbəqədir. Bir qədər buynuz kimi digər qişalardan önə doğru çıxdığına görə buna buynuz qişə deyirlər. Elmi adı korneadır. Bir çox səbəblərdən buynuz qişanın
patologiyalar. Deməli, bir çox səbəblərdən onun funksiyalarının pozulması nəticəsində əvvəlcə onun şəffaflığı itə bilir və bunlar yaranır ki, bu da xəstələrdə ağrıya görmənin pozulmasına səbəb ola bilir. Şikayətləri necə olur bu patologiyanın? Əvvəlcə onun ilkin, yəni baxaq ki, əvvəlcə nədən yaranır, səbəbləri nədir və onun əlamətlərini açıqlayaq. Deməli, buynuz qışağının bilirik ki, 5 təbəqəsi var. Bəzi alimlər tərəfindən 6 təbəqə kimi qəbul olunur. Predesimet membranı da daxil edəcək. Onun içəri səthində bu şəkildə gördüyümüz bu qırmızı hansı ki qat ki var. Bu qırmızı deyil, əslində şəffafdır. Sxemdə qırmızı göstərilib. Nazik bir bir qatlı hüceyrələr təbəqəsidir. Hansı ki onlar regenerasiya olmaq və çoxalmaq qabiliyyətinə malik deyillər. Onların bir çox səbəblərdən patologiyaları, zədələnmələri... O bir qatlarına nisbətən. Bəli. Onların zədələnmələri buynuz qışağının ümumi bulanmasına, şəffaflığını itirməsinə səbəb olur. Çünki bildiyimiz kimi buynuz qışağının üzərində də göz yaş təbəqəsi var və gözün içərisində də maya dövran var. Buynuz qışağı damarsız toxumalardan biridir. Onun qidalanması bu mayələrin və oksigen təminatı bu mayələrin hesabınadır. Lakin göz daxili mayının və göz yaşının içərisində olmağına baxmayaraq, buynuz qışağı hər zaman öz qalınlığını qoruyur, yəni şişmir, sudan ödəm yaranmır. Bunun da səbəbi həmin bu endotel təbəqədir ki, burada nasos layici bir rol oynayır. Buynuz qışağının içərisindəki mayını, artıq mayını qovur və onun sabit qalınlıqda qalmasını təmin edir. Bir çox səbəblərdən, deməli, belə deyək, onun endotelin mikroskopik görüntüsünə baxsaq, arı şanında hücrələrə bənzəyir normal halda. Bir çox səbəblərdən onun zədələnməsi bu hüceyrələrin bir-bir itirilməsinə səbəb olur. Hüceyrələr itirildikcə, buynuz qışağı gördüyümüz kimi şəffaf buynuz qışağı, yəni bulanmağa başlayır. Və daha irəli hallarda bayaq qeyd etdiyimiz kimi bullular, qabarcıqlar gözün ön hissəsində, buynuz qışağının ön təbəqələrində yaranmağa başlayır ki, bunlar da kəskin ağrılara səbəb ola bilir və bunlar partlayarsa və superinfeksiya yaranarsa keratitlərə səbəb ola bilir. Əsas səbəbləri buynuz qışağı distrofiyalardır, hansı ki, Fuchs endotelial distrofiyası səbəb ola bilir. Onun erkən hallarında xəstələr belə şikayət edirlər ki, səhər yuxudan duranda gözümüz daha dumanlı görür və yarım saat, bir saat keçdikdən sonra bəzi hallarda gün ortaya qədər çəkə bilir, dumanlı görür və gün ortadan sonra başlayırlar daha aydın görməyə. Bunun əsas səbəbi odur ki, bu endotel hüceyrələr artıq zədələnməyə başlayıb. Gecə həm göz daxil təzyiqdə nisbətən yüksəlmə olduğuna görə, həm göz qapaqları örtülü olduğuna görə və olduğuna görə endotelin yükü artır və bu ödəm yaranmağa başlayır bu riskşada. Səhərlər durduğumuzda, oyandığımızda, göz açıq qaldığında bu ödəm yavaş-yavaş çəkilməyə başlayır. Xəstələrin də görməsi aydınlaşmağa başlayır. Ağrıları da azalmış olur. Bu, hələ bu dövrdə ağrılar hələ ki olmur. Bu erkən mərhələrdir. Adətən 30-40 yaşlarında özünü göstərməyə başlayır. 60 yaşlarda artıq daha da ağırlaşa bilir. Doktor, çox maraqlı anatomik izah edirsiniz və funksional da izahat verirsiniz. Necə proses gedir? Bəs bu erkən profilaktikasını, erkən mərhələsini necə hiss edə bilərlər insanlar? Burada ağrı şikayəti yoxsa pasiyent şikayəti yalnız bulanıq görmədirmi? Bəli. Erkən mərhələdə belə hiss olunur. Bundan başqa onlar gecə görmə narahatlıqları yarana bilir. Məsələn, qarşıdan gələn takım maşındır. Maşının işığını olduğunu daha gür hiss edirlər onlar. İşıq gürlüğünə şikayət edirlər ki, axşamlar daha gür görə bilir, daha çox işıqdan qıcıqlanmalar olur. Bəli. Xəstələrin daha irəlilənmiş formalarında artıq buynuz qışağı ödəmlənməyə başlayır. Daha da şişməyə başlayır və görmə də azalmağa başlayır. Daha erkən mərhələlərdə artıq xəstələrdə bullular əmələ gəldiyində ağrılar başlayır, kəskin ağrılar olur. Çünki epitelin altında, buynuz qışağının ön tərəfində, ön hissəsində epitelin altında sinir lifləri qıcıqlandığına görə kəskin ağrılar başlayır. Digər səbəbi isə
deməli, katarakta cərrahiyyəsinə bağlılar. Buna pseudofakik bullous keratopatiya və yaxud da afakik bullous keratopatiyalar aiddir. Hansı ki, katarakt cərrahiyyəsi əməliyyatı zamanı digər əməliyyatlar da ola bilər. Əsasən, katarakta cərrahiyyəsi daha çox lideri təşkil edir. Əməliyyat zamanı endotel hüceyrələrin sayında azalma baş verərsə, əməliyyat fəsadlı keçərsə, əməliyyat müddəti uzanarsa və yaxud da əvvəlcədən xəstənin gözündə bunun çıxışada endotel sayı az olarsa, əməliyyatın uğurlu keçməyinə baxmayaraq, bəzən görürük ki, əməliyyatdan sonra başladı endotel sayıda artıq disfunksiya yaranmağa, endotelin disfunksiyası yaranmağa və keratopatiyalar başlayır. Burada vurgulayaq ki, hər bir əməliyyatdan sırf bütövlüyü pozulmasına aparan əməliyyatlar, burada katarakt əməliyyatı daxil, biz mütləq və mütləq endotel sayına aparılan müayinə məsləhət görürük pasientlərə. Sırf bu üçün, yəni əməliyyatdan sonra da bunu edirik, müqayisə etmək üçün ki, əməliyyat zamanı, əməliyyat nə qədər də yaxşı bir nəticə ilə nəticələnsə belə, bu bir agresiv travmadır gözə. Və ən çox endotel qatına bu hansı bir əməliyyat növü seçməyimizdən asılı olmayaraq. Bəli, xüsusən də təkrar cərrahi əməliyyatlarda endotel hüceyrə sayını mütləq şəkildə yoxlamaq lazımdır. Bundan başqa ilkin əməliyyatlarda da əgər bunun qışanın slit lampdə müayinəsi zamanı da biomikroskopda müayinəsi zamanı da əgər endoteldə quttatalar müşahidə edilirsə spekulyar mikroskopiya edib xəstənin bu haqda məlumatlandırmaq lazımdır və əməliyyat zamanında seçici tədbirlər görmək lazımdır. Xüsusilə viskoelastiklərdən daha çox istifadə etmək, soft gel, trişel metodlarını istifadə etmək. Bu səbəbdirmi əməliyyatı geriləmək üçün bir səbəbdirmi? Belə bir patologiyanın erkən mərhələsində gördüksə, bu hansı bir əməliyyatı? Əgər ciddi endotel hüceyrə azlığı varsa, yəni xəstədə öz həkim də özür istəyirəm, öz təcrübəsinə güvənmirsə, yəni belə xəstələri öz öhdəsinə götürməməyi daha məsləhətlidir. Bundan başqa əməliyyat zamanı istifadə edilən belə deyək, implantasiya edilən linzalar, xüsusən ön kamera linzaları bunun qışa patologiyalarının yaranmasına, bullous keratopatiyaların yaranmasında lider rol oynayır. Bu, əvvəllər daha çox baş verə bilirdi. Son illərdə cərrahiyyənin daha da inkişaf etməsi səbəbindən bir çox viskoelastiklərin daha çox istifadə olunması səbəbindən bullous keratopatiyaların sayında kəskin azalma müşahidə olunub. Bir çox mərkəzi, o cümlədən mənim işlədiyim mərkəzdə, Milli Oftalmologiya Mərkəzində də yəni kəskin bir şəkildə ön kamera linzaları yəni işlədilmir. Yəni implantasiya edilmir sırf keratopatiya riskləri səbəbindən. Bir çox xəstələrdə deməli əməliyyatdan sonra əgər rast gəliriksə. Bəs doktor, belə bir maraqlı sual düşündürdü məni. Clip lens istifadə ediriksə, yəni quzeyli qışa clip lens istifadə ediriksə və ya o biri linzalar, onlar yaratmırlarmı? Bullous keratopatiyaya bir səbəb olmurlarmı? Yalnız mı ön kamera lensləri səbəbdir? İris klips linzalar arxa segmentə implantasiya olunarsa, yəni bu risk aşağı düşmüş olur və yaxud da linza skleriya fiksasiya olunursa, bu risk yenə də aşağı düşmüş olur. Yenə də əlbəttə əməliyyatın müddətinin əməliyyat zamanı endotelə toxunulmasının da böyük rolu ola bilər bu işdə. Amma bunlar bu riski, keratopatiya riskini azaltmış olurlar. Əməliyyatdan sonra əgər bunun çıxışada ödəmi varsa, artıq onda müalicə seçimində yenə də spekulyar mikroskopiya eləmək lazımdır, bunun çıxışan qalınlığını ölçmək lazımdır, göz daxil təzyiqi nəzarətdə saxlamaq lazımdır, o cümlədən OCT müayinəsi olmaq lazımdır. OCT, yəni ki, orada desimit membran ayrılması varmı, yoxsa bu sırf endotel üzrə itirilməsindən bağlıdırmı, bunlar müəyyən olmalıdır. Bir çox hallarda sadəcə dinamik müşahidə ilə bir neçə 6 həftədən başlayaraq bir neçə aya qədər çəkə bilir, öz-özünə keçə bilir. Burada dəstəkləyici müalicə verə bilərik, lubrikant gellər, osmetik damcılardan, hiperosmetik damcılardan, özür istəyirəm, steroid damcılardan və göz daxil təzyiqi azaltmaq üçün istifadə edən damcılardan istifadə oluna bilər.
Kimler daha meyillidir bu patologiya? Burada kameranın dərinliyi de mən düşünürəm əhəmiyyətlidir. Əməliyyat zamanı dərin və ya dayaz olmağı, hipermetrop və hipermetrop xəstələrdə bilirik ki, ön kamera nisbətən daha dayaz olur və əməliyyatda manipulyasiyalar zamanı endotelə toxunmaq riski daha çox olur və yaxud da ya, daha yaxın işləmiş oluruq. Ona görə bunlar daha çox yəni meyilli olurlar. Müalicəsində deməli, əgər bir neçə ay müddətində keçməzsə və ağrılar olarsa xəstədə artıq biz daha radikal əməliyyatlara... Hansı mərhələsində artıq əməliyyatı keçirir, doktor? Əgər bulular varsa, görmək kəsin şəkildə azalıbsa, ağrılar varsa, yəni biz əvvəlcə punktura, ön stromal punktura haqqında fikirləşə bilərik. Punktura nə deməkdir? 20-26 qauc iynə ilə bəzi cərrahlar onu biomikroskopda icra edirlər, bəziləri əməliyyat otağında icra edirlər. Yəni ki, hər ikisi, yəni ki, almer tərəfindən qəbul olmuşdur. Ön stromanın ön səsində, stromanın ön səsində iynə ilə batırmadır. Yəni, bu görmə sayəsində edilməməlidir, periferik hissələrdə edilməlidir. Xüsusən də bulular üzərində edilməlidir. Bulular orada deşilir və daha sonra kontakt linzi yerləşdirilir. Bunu elmi izah onunla əlaqədardır ki, matriks, glikoproteinlər aktivləşir həmin sahələrdə və epitellə strom arasında belə deyək, yapışma daha da yaxşılaşır. Eyni zamanda həmin dəliklərdən mayenin dövranı artdığına görə endotelin yükünü azaltmış hesab verilir. Yəni, bəzi alimlər belə açıqlamalar verirlər. Əməliyyatdan öncə artıq ağrılar olan zamanı pasiyentlər ağrılarla şikayət gəlirlər. Elə, doktor, əsas məqam burada həm mərkəzdə bullaların yerləşməyidir. Burada siz dediyiniz, vurguladınız, müalicəni də edə bilmirik, tam mərkəzdə yerləşirsə. Və pasiyentlərimiz həm bulanıq görmə, həm şiddətli ağrılara şikayət edirlər. Burada pasiyentlərə və bizi izləyicilərə üst demək istəyirəm ki, 596-41-31 nömrəsinə zəng edin, canlı yayıma qoşulun. Bugün bulyoz keratopatiyası haqqında danışırıq. Buyunuz qişanın çox ağır bir problemi, ağır bir xəstəlik haqqında danışırıq. Sizi narahat edən belə bir problem varsa, ya oftalmologiyada, gözə aid hansı birisi problemlər rahat edirsə canlı yayıma qoşula bilərsiniz və mövzudan asılı olmayaraq sualınızı vurğulaya bilərsiniz. Eyni zaman Medical Media Facebook və YouTube səhifəsinə abunə olun və suallarınızı da orada yazıb qeyd edə bilərsiniz. Gün ərzində mütləq və mütləq bütün suallarınıza cavab verəcək. Doktor, müalicəsi haqqında danışırdıq. Gözəl vurğuladınız ki, yəni mərkəz hissədə olduğu zaman bulular, yəni biz mərkəz hissəyə mikropunktura tətbiq edə bilmirik. Eyni zamanda əgər mikropunktura istifadəsindən sonra da, yəni ki, ağrılar keçməzsə, yəni bulular yenə də formalaşarsa, onu təkrar edilmək olar, əgər yenə effekt verməzsə, o zaman PTK haqqında, fototerapevtik keratektomi haqqında düşünə bilərik. Hansı ki, buynuz qışanın ön sətində. Elə bir slaytlarınız var mı onların üzərində? PTK haqqında yoxdur. Heç nə olmaz. Yəni, belə izahat verin, sonra pasiyentlərinizə bir-bir baxaq. Yox, sizə təqdiməyəcək. Ön stromal götürülür. Bu da, yəni, səthi, orta və dərin qatlarından ibarətdir. Qatlara daha dərin PTK nəzərət olur. 100 mikronun artıq götürülürsə artıqlı dərin PTK sayılır. Müxtəlif elmi araşdırmalarda bunlar arasında müqayisələr aparılmışdır. Yəni, daha çox özünü doğrultmuş dərin daha dərin qatlara qədər olandır. O da 100 mikronun korneanın ön üstəvirinə qədər hissəsə qədər götürülə bilər. Burada korneanın qalınlığı mühümdürmü? Vacibdirmü o qalınlığı? Bəli, buynuz qışanın qalınlığı deməli adətən 600-dən yuxarı olan hallarda icra olunur. 600 mikronun yuxarı olan hallarda icra olunur. Bu zaman həm bulular buradan götürülmüş olur, həm ön sinirlər burada lazerin artıq götürülmüş olur, ağrıdan azad olur. Eyni
yeni epitelləşmə gedir. Epitel Bauman təbəqəsi də götürülmüş olur. Epitel ilə birbaşa strom arasında Bauman təbəqəsi olmadığına görə daha yaxşı, yəni bitişmələr yarana bilir ki, bu da yəni inatkar ya sağalmayan epitel yaralarının yəni aradan qalxmasına səbəb olur. Əlbəttə ki, tibbdə 100% heç bir şey yoxdur. Yəni hər şey əgər uğurlu hesab olunursa, bu 70-80%-dən yuxarı uğur hallarında artıq bu qəbul edilmiş maldır sayılır, uğurlu maldır sayılır. Burada da yəni PTK-da da əməliyyatdan sonra yenə də təkrar bulurlar, təkrarlayan, sağalmayan eroziyalar yəni yarana bilər. Bir iki bulla partlayanda yerində eroziya yaranır, bəzən o yarası sağalmağa gecikir. Xüsusən də şəkərli diabet olan xəstələrdə superinfeksiya qoşularsa bura xorulara çevrilə bilər. Yəni, ona görə PTK burada gözəl bir seçimdir. Bundan başqa bəzi alimlər dəstəklər ki, qum dorsan filipi, yəni konjunktiva götürülür və bu risk üzərinə çəkilib. Bu zaman görmə düzdür, onu sorulana qədər yəni görmədən danışa bilmirik, amma xəstə ağrılardan azad olmuş olur, yaralar sağalmış olur. Bütün bunlar effekt verməzsə, artıq ən radikal metoda keçmiş oluruq, keratoplastika. Keratoplastika əvvəllər tam boynuz qışa, bütün qatları götürülərək daha çox icra olunurdu. Bunların da özü ilə bərabər əlavə problemlər də yaradır. Daha uzun müddət müalicə, uzun müddət steroid qəbulu, steroid bəzən katarakt, glaukoma hesabı ola bilir. Tikişlərin yaratdığı narahatlıqlar, tikişləri sökərkən xüsusi sökmə qaydaları, yəni hissə-hissə pentaqam altında, topografiya altında sökmək, yəni bunlar hamısı böyük refraktiv qüsurlara səbəb olurdu. Eyni zamanda qref rədd ehtimalı burada çoxdur. Yəni burada bilirik ki, qrefin rədd ehtimalı, yəni donor yəni rədd ehtimalı, yəni hər üst təbəqədə ola bilər, həm epitel, həm stroma, həm endotel səviyyəsində ola bilər. Yəni burada biz danışacağıq, yəni lamellər keratoplastika daha çox dünya üstünlüyü verdi. Yəni onun boynuz qışanın salmaz hissələri saxlanılıb, zədələnmiş hissələri yəni götürüb dəyişilmək. Bu həmçinin split kornea deyirlər ona, yəni korneanın bölünməsi. Yəni hansı ki donordan əziyyət çəkən ölkələrdə bu daha çox mühüm əhəmiyyət kəsb eləməyə başladı. Çünki donor çatışmır bir donoru, yəni iki xəstəyə. Kiminki gözündə boynuz qışanın ön tərəfində də problem. Ön hissəsi donorun ön hissəsi həmin xəstəyə tətbiq olunur. Kimdə ki, boynuz qışanın arxa səthində olan problemlər həmin donor arxa səthinə yəni köçürülür. Yəni əslində, doktor, bu çox bir ağır prosesdir. Həm donorun tapmağı ağır prosesdir, həm bu pasiyentlərdə, bu ağırlaşmış pasiyentlərdə baş verir bu patologiya. Gözəl vurguladınız ki, şəkərli diabetlərdə əməliyyatdan sonra da belə bir problem olur. Bunlarda o donor gözün adaptasiya olunmağı və nə qədər effektli olur? Yəni, icra etdiniz, lamellar keratoplastik etdiniz. Bu, təxminən, nə qədər özünü doğruldur bu əməliyyat? Belə bir ağırlaşmış situasiyalarda artıq bir neçə dəfə göz əməliyyatı keçirdi. Ağır şəkər xəstəsidir. Hal-hazırda donor stadi, yəni donorlar haqqında elmi araşdırmalarda, hətta bəzi araşdırmalarda hətta şəkərli diabetli insanların da gözlərindən donor kimi istifadə oluna biləcəyi haqqında elmi məqalələr paylaşılıb. Yəni istifadə etmiyorlar. Yəni əməliyyat keçirilməmiş şəkərli xəstədən söhbət gedir. Bəli, hansı ki, ən hansı bir insan şəkərli diabet olan bir xəstə olub, dünyasını dəyişib, onun gözündən götürülüb, donor kimi istifadə eləmək haqqında elmi ədəbiyyatlarda məlumatlar var. Əlbəttə ki, bu cərrahın seçimi asılıdır. Bəzən cərrahla göz bankı arasında yəni danışıqlar olur ki, mənə belə göz olmur. Bu məqam anlayışlı oldu. Yəni çox dərin bir məlumat verdiniz əslində. Özüm üçün də bu xəbəri bilmiş oldum. Çox maraqlıdır. Amma şəkərli pasiyent iki dəfə, bir dəfə uğursuz
katarakt əməliyyatı keçirdib. İkinci dəfə artıq bu afakik gözlü misal üçün. Bu gözdə kertoplastik əməliyyatı ilə ameliyyat kertoplastik icranı olunursa nə qədər effektli olur? Elə onu demək istəyirəm. Yəni, onların gözündən donor kimi istifadə edildiyi kimi onlara da donor götürülməsində yəni ki, mümkündür. Yəni, əgər xəstə əziyyət çəkirsə, bu şəkərli varsa, şəkərli diabeti varsa, biz ona, yəni, bu xəstəyə donor götürülməsində imtina edilə bilməz. Əlbəttə ki, bunlara daha çox qayğı tələb olunur. Burada əsas immunologiya böyük rol oynayır. İmmunosupresiv müalicə tətbiq olunur. Bəli, əsasən burada steroidlər, lamellar keratoplastikanda, yəni üstünlüyü bundan ibarətdir ki, lamellar keratoplastikada yəni müalicə dövrü daha qısa olur, tikişlər olmadığına görə əlavə iritasiya yaratmır, tikişlər olmamaq səbəbindən damarlanma da, yəni əlavə vaskulyarizasiya, yəni damarlanma bu nüsküyə doğru gəlmir, birinci damarlanma özü də donor greftinin rəddindən yəni başlıca rollar oynayır. Yəni greft rədd etməliliyi nisbətən azaltmış olur. Eyni zamanda epitel və stromal donor greft rəddindən də, yəni ki biz azad olmuş oluruq. Doktor, bir sual var studiya. Sən yazılı bir sual veriblər ki, göz təzyiqi patologiyam var, göz təzyiqi xəstəliyim var. Nə qədər bu qorxuncdur? Göz təzyiqi ən ağır göz patologiyalarından biri hesab olunur. Yəni, burada həm ağrılar olur, həm görmə, yəni göz görmə siniri səbəb, zədələnməsi səbəbindən getdikcə zəifləyir. Əgər bu nüsküşə patologiyalarında keratoplastika varsa, katarakta körlüğünda əgər cərrahə əməliyyatlarla linza dəyişilirsə, görmə siniri dəyişilmir. Yəni, o zədələnsə, yəni onu heç bir yəni, vasitənin əvəz eləmək mümkün deyil. Ona görə belə xəstələr çox ciddi bir şəkildə mütəxəssisə müraciət etmək, çox ciddi bir şəkildə müalicə olmalıdırlar. Nəzarət altında olmalıdırlar. Birinci növbədə özləri yəni, çox maraqlı olmalıdır. Əslində qorxutmuruq, amma həqiqəti deyirsiniz. Göz xəstəliyi, göz təzyiq xəstəliyi çox qorxunç bir patologiyadır və burada çox ciddi yanaşmaq lazımdır. Müalicəsi də vurguladığınız kimi bir o qədər də ürəyi açan bir əməliyyat, yəni sonu. Yəni mən son mərhələsini dedim. Yəni ki, yəni o həddə çatdırmaq lazım deyil. Bəzən insanlarımız yəni o həddə çatdırırlar ki, artıq heç bir şey, heç bir kömək etmək olmur. Kömək deyəndə burada əslində hər məqamında cərrahiyyə müdaxilə etmək olur. Sadəcə bir proqnozdan danışırıqsa, bir görmə itiliyin saxlanmağı və görmə itiliyin artmağından danışırıqsa, gec mərhələləri də bunu etmək olmur. Bəzən cərrahiyyə müdaxiləni sadəcə gözün bütövlüyünü saxlamaq məqsədi ilə edirik və bir terminal glaukomaya çatdırmamış ikinci gözə bu ağrılar, bunlar rahatsızlar getməsin. Təşəkkür edirəm, studiyamıza zəngə cavab verdiniz, doktor. Davam edək. Əslində, istəyərəm, pasiyentlərinizin üzərində göstərsiniz. Əhali üçün çox maraqlıdır ki, bulyoz keratopatiya canlı olaraq, mulyaj yox, canlı olaraq buyunuz gişada necə görünür və onlar necə hiss edə bilərlər? Bunlarda bu patologiyanın başlanğıc mərhələsi varmı? Varsa, necə hiss edə bilərlər? Özləri hiss etməsələr belə yaxınları necə hiss edə bilərlər ki, bunlarda bu patologiya var. Vurguladınız ki, burada başlanğıcda bulanıq görmədi, erkən irəli mərhələlərdə ağrılardı, gecə sürə bilmirlər, yəni gecə artıq işıqlar gözlərini narahat edir, işıqdan qorxma, işıqa həssaslıq. Buyurun, doktor. Burada əməliyyatdan sonra olan afakial gözdür, olan bilöz keratopatiyadır. Gördüyünüz kimi mərkəzi. Afakial izah eləyək, biz belə rahat afakial deyirik. Afakial nə deməkdir? Yəni, katarakta əməliyyatında yəni, təbii billurun gözün ilə şəkli. Burada bəlkə izah eləyək. Zəhmət olmasın. Bu gözün içərisində belə bir billur var, hansı ki əşyaların şəklini gözün dibinə, göz ritmə, torluq şeyə fokuslayır. Yəni, bu zamanla bəzən bulanır. Yaşla, şəkərlə, travma ilə, peşəyə əlaqədar istifadə olunan dərmanların əlaqədar və s. Günəşlə əlaqədar, səbəbləri çoxdur. Bulanır və biz bunu dəyişirik, yerinə başqa bir linzi qoyur. Yəni, bu qoyularsa, bu pseudofakiya sayılır.
Qoyulmazsa afaki hesabı. Bu məqamında buna da toxunaq ki, bəzən bu kataraktla doğulurlar və anadan gəlmə kataraktlar zamanı xarici olunan bir müddət xarici olunur, bilinir və linza keçirtmədən bu afakik olur mu? Afakik bullyoz keratopatiya haqqında. Afakik linza qoyulmadığına görə deyil, yəni əməliyyat zamanı əgər ağır keçərsə, yəni məqsədim burada vurğulamaq idi ki, iki əməliyyat olacaq. Qoymamağı, ikinci əməliyyatda artıq daxil edirik. Uşaqlarda 2 yaşlı uşaqlar gedir, bəzən afakik, yəni əməliyyat olunur, katarakt da əməliyyat olunur, lakin əməliyyat olunmur. 2 yaşdan sonra adətən əməliyyat olunur. Pediatrik kataraktlarda. Yəni bu sırf bilirin qoyulmamağına görə yaranmır. Bu əməliyyat zamanı bəzən vitreoz bunis qışıyla təmasda olur, əməliyyat müddəti uzanır, əməliyyat müddətində bunis qışıya toxunulur və yaxud da ola bilər ki, yəni bunis qışıyada endotel sayı əvvəldən az olduğuna görə də bəzən ola bilər ki, əməliyyatdan yaransın. Sonra bilirin keratopatiya yaransın. Bu xəstədə mərkəz isə gördü ki, açıqdır, şəffafdır, lakin yuxarı hissələrində gördüyümüz kimi belə bullular vardır. Yəni bu xəstədə sadəcə olaraq dinamik müşahidə heç bir əməliyyat tələb eləmir. Dinamik müşahidə və müalicə. Müalicə hiperasmatik məhlullardan istifadə olunur. Bu xəstədə artıq görür ki, desimetr membran qırışları var. Bullalar yoxdur. Amma görməsi də zəifdir. Yəni bu da pseudofakik keratopatiya sayılır. Buna artıq yəni yəqin ki keratoplastika lazım olacaq. Bu xəstədə artıq daha ağır formasıdır. Gördüyümüz kimi bunis qışı bulanıb mikrokistik ödəmdir. Yəni epitel mikrokistalardır xırda-xırda və böyük bulularda biz burada görə bilirik. Burada da yəqin ki, mikropunktura, PTK, yəni ki, bunlara sınamaq olar və yaxud da daha radikal əməliyyat olan keratoplastika. Bu xəstədə isə artıq bulullardan başqa, həm də bulular dəfələrlə olub ki, bulula partlayıb, yerində artıq yara əmələ gəlib, eroziya və sağalıb, yəni artıq çapırlaşmada, fibrozlaşıb artıq. Burada bayaq biz lamellar keratoplastikadan danışdıq. Artıq burada əgər bu sətidirsə, o sətə müayinəsi olunmalıdır. Belə bir müayinədir. Əgər sətidirsə, bunu lamellar keratoplastika edib, sonra öndə olan fibrotik toxumaları PTK ilə yəni təmizləyə bilərik, götürə bilərik. Nəticə necə olur əməliyyatdan sonra, amma belə bir gözdə? Görmə necə olur? Görmə belə deyil. Keratoplastika əməliyyatı olarsa, yəni keratoplastika əməliyyatı yəni oldu, bitdi deyil. Yəni əməliyyatdan sonra ən azı bir il həkim müayinəsində olur. Dərmanlar istifadə edilir, damcılar. Daim həkim müayinəsində göz təzyiq yox olunurlar, bunis qışının şəffaflığı, donorun vəziyyəti, donorla host da belə yəni yerli ev sahibliyi edən bədənin bunis qışının özün onların arasındakı münasibət bitişmələri, yəni bitişən nahiyələri, yəni müayinə olunur. Bundan başqa burada həmçinin refraktiv qüsurlar olur. Yəni bu qüsurlar refraktiv, hər şey yaxşı olsa belə bəzən refraktiv qüsurlar olur. Onlar da əlbəttə müəyyən müddətdən sonra, əgər tikiş varsa tikişlər götürüləndən sonra, müəyyən müddətdən sonra refraktiv cərrahiyə gedə bilər. Yəni elə pasientlərimiz var bizim. İstəməsə eynəklə də tənzimlənə bilər. Bəli, bəzən o qədər yüksək olur ki, belə bir pasient olmuşdu. Keratoplastik olmuşdu, başqa bir mütəxəssisdə yəni, düzgün olmayan bir şəkildə saplar çıxarılmışdı. 12 dioptriya burada astigmat var idi. Əslində yəni, çoxdur. Yəni orada iki yol fikirləşdi ki, yəni ya torik katarakta əməliyyat edib, torik linza implantasiya eləmək, onu da yəni bir yerə qədərdir, ya da ki, PRK eləmək, afina protokoluna görə. Kritan protokolu görə. Orada biz seçdik, PRK olundu. 5 dioptriya azaltdıq. Bir də əməliyyat eləyib o nahiyələri zədələməməkdir səbəbi. Nəyə görə PRK seçildi? Yox, orada keratoplastik olmuşdu. Böyük bir astigmat vardı. Yəni, sizin sualınıza görə deyim. Astigmat vardı. Astigmat azaltması 12 dioptriyadan, yəni ki, o biraz azaldıldı. Heç olmasa eynək ilə görmənin nisbətini artmağa başladı.
Burada biz görürük, yəni desmit membranın ayrılmasında ayrılmayan hissənin qalınlığı ilə ayrılan hissənin, yəni bu endotelin funksiyasını, yəni biz burada açıq aydın osetin müayinəsində görə bilirik ki, yəni hansı səviyyədə bu meniskusun şəffaf qalınlığını tənzimləyə bilir. Burada osetdə bulular yəni görünür kənardan. Bəzi hallarda dediyimiz kimi ya fibrozlaşma olarsa, əgər səthidirsə, keratoplastika, endotel keratoplastikasından sonra PTK eləmək olar, ya da ki daha dərin qatlardadırsa, burada artıq penetren keratoplastika olmalıdır ki, tam qatda bütün bu riski dəyişilməlidir. Tam qatda keratoplastika davam məqsədə uyğun hesab olunur. Endotel keratoplastikalarda son illərdə daha çox inkişaf eləyib, əvvəllər disek və yaxud da sayıq əməliyyatları icra olunurdu. Burada endotelin bilirik ki, yəni təbəqələrində bu endotel, desimet membran bu sarı zolaqdır. Bu stroma qırmızı rəngdə şərt olaraq şərələnib. Disayıqda bu stromanın arxa qatlarının müəyyən hissə endotelinlə bərabər, yəni digər gözə köçürülürdü. Buna da sayıq üsulu deyilir. Gözəl effekt verir, yaxşı nəticə, çox gözəl nəticə var və əməliyyatda daha rahatdır nisbətən. Digər əməliyyat, lakin əməliyyatdan sonra bunun refraktiv küsurları nisbətən çoxdur. Demək əməliyyatları, yəni desiment membran endotelin açılması. Demək isə sırf desimet membranla endotelin köçürülməsidir. Yəni, burada stroma yoxdur. Bu, daha çətin icra oluna bilən bir əməliyyatdır. Hər donorun gözü burada, hər donor toxuma burada istifadə edilə bilməz. Yəni, onu ayırmaq, yəni hər donorda alınmır. Lakin, əməliyyat vaxtı, əməliyyatdan sonra onun separasiyası, yəni qopma ehtimalı da çoxdur. Lakin burada effektivliyi daha çox özünü göstərmişdir və refraktiv küsurlar, yəni əməliyyatdan sonra eynək, astigmatizm daha az müşahidə olunur. Bu OCT şəkillərdir. Burada video da mən desək əməliyyatını göstərmək istəyirdim, əli açılsaydım. Açılmasa, açılır. Açılmasa başqa bir slide hərəkət. Efirə gedir, narahat olmayın. Bəli, efirə gedir. İcra edin. Burada epitel götürülür. Hansı ki bulanıb və üzərində burular var. Hansı ki xəstəyə ağrılar verir. Həmin təbəqə götürülür. Stroma gördüyümüz kimi şəffafdır. Bəli, buyurun. İkinci videonu. İkinci videoyu keçək. İzah edin, zəhmət olmasa doktor. İkinci videoda nə edirik? İkinci videoda, deməli, orada göstərilir, zədələnmiş endotel təbəqə götürülür, soyulub götürülür və yerinə yəni donor toxuma köçürülür, implantasiyonu, transplantasiyonu. Başqa keçək, başqa efirə verəcəklər əməliyyatı izah edədiniz, yəni çox rahat oldu. Burada epitelin, rüsusləm, endotel təbəqə göstərilir. Burada push-in metodu deyirlər buna, yəni ki, daxil etmək, yəni içəri itələmək, çəkmək, belə üsulu da. Başqa üsullar da var, pulzuru deyirlər, yəni içəridən forceps salıb. Gözün içərisində daxil edir. Doğrulur mu özünü bu əməliyyat, doktor? Bəli, doğrulur. Burada əsas qorxu, cərrahın qorxduğu məsələlər əməliyyat zamanı endotel sayının itirilməsidir. Yəni ki, çox diqqətlə yanaşılmalıdır ki, endotelin hansı sayı bizə bir göstərişdir? Yəni, tam rahat əməliyyatı icra etməyə bir əminlik verir nəticə üçün. 2500-dən artıq olması, yəni, daha yaxşıdır. Əməliyyat zamanında, yəni, diqqət edilməlidir ki, manipulyasiyalar mümkün qədər az olsun. İtki sayını az olsun. Bəli, bəli. İtki sayını azaltmaq. Daha az toxunsun. Burada yerləşdirildi və altına hava qovuğu veriləcək.
Təşəkkür edirəm. Tam əməliyyatdan sonra pasiyent görə bilir mi bu əməliyyatdan sonra? Əməliyyatdan sonra dərhal görməsi bərpa olur. Dərhal yox, çünki gözün içərisində hava olur hələ. O bulanlıq, buzlu şişə kimi görüntü olur. Bəli, bir neçə gündən sonra. Burada separasiya ehtimalı düzdə az olur, demək ki, nisbətən. Demək ki, daha çox separasiya ehtimalı var. Yəni, orada həm hava qabarcığın çox saxlamaq olmur ki, popülər blok verir. Bəbəyin sıxır, popülər blok nə deməkdir, onu izah edirəm. Bəbəyi billura və yaxud da linzaya doğru sıxır və göz daxili mayenin dövranı pozur və göz daxili təzi qalxa bilir. Yəni, popülər blokda bizə mani olduğuna görə bəzən əməliyyatdan 2 saat sonra arxəstə uzanmalıdır xəstə havanın bir səsi çıxarılmalıdır gözün, əgər çoxdursa, buna şübhə varsa. Əgər yoxdursa, yəni ki, davam edə bilər, hava qabarcığı gözün içərisində qala bilər. Onun da çıxarılması bəzən onun yenidən qopma ehtimalı yaradır. Yəni, bu çox incə sənət işinə daha çox incə sənət üçün yaxın. Bəli, əslində göz əməliyyatları ilə incə sənət tələb edir, göz əməliyyatları, incə yanaşma tələb edir, göz əməliyyatları. Əməliyyat zamanı fərqli yanaşmaq üçün insan bu cərrahi bilik, teoretik bilikdən əlavə yaradıcı yanaşmaq lazımdır ki, hər fərdi situasiyalarda çıxış yolu nə olsun. Zamanımız az qalıb, maraqlı keysləriniz varsa bir-bir üzərindən keçək, yəni bir informasiya vermiş olun. Burada həmin deməkdə, bu şəkildə deməkdə separasiya görürük, hissəvi separasiya, bəzən total separasiya ola bilər, burada hissəvi separasiyadır. Bunun bərpa sinisində yenə də göz daxilində təkər hava və yaxud da F6 qazı verilə bilər. SF6 qazı bilirik ki, ön kamerada gənclər. Amma da popülər bloka səbəb ola biləcəyindən biraz ehtiyat tələb edən bir işdir. Burada gördüyümüz kimi endotel separasiya olub, lakin yenidən yerləşdirilindən sonra artıq görürük ki, bu nüz qışan qalınlığında eyni xəstədir. Önəmli dərəcədə azalma müşahidə olunur. Burada hər ikisində hava qabarcığı var, lakin yuxarıda ayrı-ayrı xəstələrdir. Yuxarıdakında görürük ki, bulla qalıb hava qabarcığının çox olmasına baxmır. Bəzən hava qabarcığı az olmasına baxmır, bəzi xəstələrdə amma separasiya vermir. Yəni, digərində isə vermişdir. Burada da mərkəz isə də bulanmadır. OCT bulanma və bu haqda danışdı. Onda penetrant keratoplastika xəstə götürülür. Bu tam keratoplastika idi. Orada olan o tikişləri izahat vermək istəyirdim ki, tikişlərin, buynuz qışanın üzərində aparılan tikişlərin sayına görə bu astigmatizmin artıq dərəcədə yaranmağın səbəbini tikişlər əsas 4 tikişlər qoyulur əvvəlcə, yəni bunlar bir-birinə ardıcıl və perpendikulyar olmalıdır, qarşı tərəflər ardıcıl olmalıdır, bir-birinə uyğun gəlməlidir, hətta uzunluğu, dərinliyi və simetrikli təmin olmalıdır. Nə qədər simetrik olarsa astigmat ehtimalı da az olur. Yəni, burada həm fasiləsiz tikişlər var, dünlü tikişlər var. Yəni, bunun da öz yanaşma tərzləri var. Ta ki, uşaqlarda fasiləsiz tikişlər məqsədə uyğun deyil. Dünlü tikişlər belədir ki, fasiləsiz tikişlərdə, əgər tikişlərdə daha sonra boşalma olarsa, qırılma olarsa, onları dəyişmək çətindir. Amma dünlü tikişlərdə topografiya uyğun olaraq boşalmış tikişləri çıxarmaq və yaxud da yerini təzə tikişlər sonradan qoymaq olar əməliyyatdan sonra. Və topografiya, hər dəfə topografiya olunub, zaman-zaman əməliyyatdan sonra təxminən 4 aydan başlayaraq sökmək olar. Topografiyanın ki, yəni astigmat tənzimlənir. Doktor, çox təşəkkür edirəm. Çox dərin informasiya verdiniz. Əslində, əhalidən çox, həkimlərə çox maraqlı informasiya verdiniz, məsləhətlər verdiniz. Bu anatomik, cərrahi, müalicəvi. Mən istəyirəm burada profilaktik məsləhət verərsiniz. Cavan həkimlərə, rezidentlərə, ön segment mütəxəssisiniz. Kimsə ön segment mütəxəssisi olmaq istəyirsə, ya hətta pasiyentlərə belə bu problemlər necə özünü qoruya bilərlər? Buynuz qışanı bullos keratopatiyadan qorumaq yolu nədir?
bir əhali üçün məsləhətlər verək. Pasiyent özünü necə qoruya bilər bundan? Yəni, pasiyentin üzərinə düşən məsuliyyət nədir? Və həkimlərin üzərinə düşən məsuliyyət nədir? Buyurun. Pasiyentlər birinci növbədə məsləhətdir ki, yəni, rutin göz müayinələri edəsən. Yəni, lap xəstəlik olsa da, olmasa da rutin göz müayinələri olsun. Nəinki, göz xəstələnir, ağırlaşır, hətta yenə də görsən həkimə getmir, bəzən gedişib o vaxt çatdırılır ki, artıq elm qarşısında aciz olun. İkinci məsələ həmin əlamətləri, o bayaq da danışdığımız əlamətlər hansı ki, əgər xəstələr səhərlər oyanında bulanıq görürsə, zamanla düzəlirsə, bir neçə saat ərzində, axşamlar işıq daha çox gözlərində parıltı yaradırsa, narahatlıq verirsə, görmə gününə günə zəifləyirsə, mütləq şəkildə göz həkiminin müayinəsinə göz müayinəsi edilməlidir. Spekulyar mikroskopiya burada yəni əhəmiyyət verməliyik ki, baxaq ki, spekulyar mikroskopiya eyni zamanda buynuz biomikroskopiyada yəni buynuz qışağının endotelin müayinəsini də əslində burada hər dəfə telefonla belə məsləhət istəyəndə məqsədimiz müayinə çağırmaq məqsədimiz budur ki, bir mikroskopda baxmalıyıq ki, buynuz qışağının vəziyyəti, qatları nə vəziyyətdədir? Telefon demişim, bəzi ölkələrdə telefonla hər hansı müalicənin yazılması cinayət hesab olunur. Yəni bizdə maşallah WhatsApp-dan, telefonun müraciət edənlər çox olur, amma yəni müayinə zamanı bəzən gözlənmədiyimiz məqamlar ortaya çıxa bilər. Bəli. Bu şəkildə rutin göz müayinəsi. Hər zaman pasiyentlər də doğru düzgün şikayətlərini deyə bilmirlər. Onlar hiss elədiklərini deyirlər, amma bəzən bir şikayət bir neçə xəstəliyin şikayəti ola bilir. Cavan həkimlərə, ümumi həkimlərə nə məsləhət görərsiniz? Yəni bu patologiyadan qaçınmaq üçün, bu patologiyanın sayını azaltmaq üçün, bu bullous keratopatiyanın, bilirəm, öncəki illərdən xeyli azalıbdır, görmə tezliyi azalıbdır. Nə ilə əlaqədərdir? Viskolastiklərin növlərindən və çox istifadəsindən. Çox istifadəsi, əməliyyat, dediyimiz kimi, ön kamera linzalarının imtina edilməsi, yəni bunun önəmli dərəcədə azalmasına səbəb olub. Eyni zamanda cərrahi texnikaların inkişafı, əməliyyat müddətinin azaldılması, bunlar da... Müayinələrin inkişaf etməsi, bu spekulyar mikroskopiya... Gənc həkimlər xüsusən hər əməliyyatdan qabaq məsləhətdir ki, spekulyar mikroskopiya etsinlər. Əməliyyat vaxtı, yəni mənim deməyəm artıq, yəni özləri də bilirlər ki, yəni əməliyyat zamanı nələr diqqət eləmək lazımdır, viskolastikdən bazarlıca yəni əsirgəməsinlər, endotellərdən bəli uzaq işləsinlər. Təşəkkür edirik, doktor. Çox təşəkkür edirik. Bugün çox ağır bir problem haqqında danışdıq. Bugün keratopatiyanın sırf bullous növündən danışdıq. Zamanında müraciət olunmadan bu artıq keratoplastika, yəni buynuz qışağının tam dəyişilməsinə və hissəvi dəyişilməsinə gətirib çıxardır. Bu da çox ağır patologiyadır. Bu əməliyyatdan da sonra 100% bir nəticə hər zaman ala bilmirik. Nəinki görmə itiliyini saxlayıb, qoruyub, artırmaq üçün. Təşəkkür edirəm sizə bir də. Təşəkkür edirəm. Medical Media-nın izləyicilərinə bir də vurgulamaq istəyirəm. Bugün doktor Rəcəbli Rövşən idi, cərrah oftalmoloq, ön segment mütəxəssisi və bugün bullous buynuz qışağının bullous keratopatiyası haqqında danışdıq. Məsləhətimiz bu problem olmasın deyən, ən xırda şikayətiniz varsa, bulanıq görürsünüzsə, axşamlar zamanı maşın sürərkən qarşınızdan gələn maşınların işıqları sizin gözünüzü normadan artıq narahat edirsə, mütləq və mütləq mütəxəssisə müraciət edin. Profilaktik olsa belə bir göz müayinəsi etdirin. Həftə içi 5 gün 13:00-dan 14:00-a
oftalmologiyan problemini həll etmək üçün gözünüz aydın verilişini izləməyə davam edin. Medical Median Facebook və YouTube səhifələrinə abunə olun. Sizi narahat edən mövzuları toxunun. Hansı mövzu sizi narahat edirsə, hətta orada vurgulaya bilərsiniz. Hansı problem sizi narahat edir? Hansı patologiya haqqında siz istərdiniz ki, biz o patologiyanı burada araşdıraq və siz suallarınıza cavab tapa bilərsiniz, müraciət edin, qeyd edin və 596-41-31 nömrəsinə zəng edin, həftə 2-13-00-da canlı bağlantı yarada bilərsiniz və mütəxəssislər bütün suallarınıza cavab verəcək. Hər zaman sağlam olun ki, hər zaman salam həyat deyə bilərsiniz. Sağ olun.